Koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə uyğun olaraq Quba rayonunda da zəruri tədbirlər həyata keçirilir. Rayon icra hakimiyyəti yanında aidiyyatı yerli dövlət qurumlarının rəhbərlərindən ibarət qərargah yaradılıb, idarə, müəssisə və təşkilat rəhbərlərinə virusun yayılmasının qarşısını almağa kömək edəcək tədbirlərin görülməsi tapşırılıb. Rayonda mövcud uşaq bağçalarında, məktəblərdə, idari və təşkilatlara məxsus inzibati binalarda, çox mənzilli yaşayış binalarının pilləkən qəfəslərində və həyətlərində sanitar dezinfeksiya işləri görülüb. Rayon Gigiyena və Epidemiologiya Mərkəzinin mütəxəssislərinin iştirakı ilə şəhərin küçələri xüsusi dezinfeksiya edici maddələrlə yuyulur. Bu vaxta qədər 100-dən yuxarı təhsil məktəbi, məktəbə qədər uşaq müəssisəsi, digər idarə müəssisələr dezinfeksiya olunmuşdur. Hal-hazırda dezinfeksiya işləri şəhərin küçələrində və hündür binaların girişlərində aparılır. Əhalidən xahiş olunur ki, operativ qərargahın göstərişlərinə və tövsiyələrinə əməl etsinlər. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələrinə uyğun vətəndaşların maarifləndirilməsi aidiyyatı qurumlar və rayon icra hakimiyyəti başçısının şəhər, qəsəbə və kənd inzibati ərazi dairəsi üzrə nümayəndələri və bələdiyyələr vasitəsilə həyata keçirilir.